Hər vaxtınız xeyir olsun. Kanal 13 Efirində xəbərləri istəyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycanda koronavirusun dalğası təhlükəsi olduğu bildirildi. Buna səbəb isə vətəndaşların məsuliyyətsiz davranmalarında görüldü. Təlbin İdarə Heyətinin sədri Raymond Bayramlı Nazirlər Kabineti yanında operativ qərargahın bugün keçirilən brifingdə çıxış zamanı Azərbaycanda koronavirusun ikinci dalğası təhlükəsi olduğunu bildirdi. Raymond Bayramlı son günlər yoluxma dinamikasında artım müşahidə olunduğunu da qeyd etdi. Yoluxma hallarının artmasını isə gözlənilən ikinci dalğanın nəticəsi olduğunu vurguladı və İkinci dalğaya tam hazır olduqlarını bildirdi. Sonra isə Bayramlı yoluxmanın artmasının vətəndaşların məsuliyyətsizliyi ilə əlaqələndirdi. Məlum olduğu kimi, ötən gün Dövlət Təhlükəsizlik Xidməti Mədəniyyət Nazirliyində əməliyyat keçirdi. İlkin məlumatda isə əməliyyat zamanı Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılan şəxslər arasında Nazirliyin Mədəniyyət Baş İdarəsinin rəisi Cəlil Məlikovun da yer aldığı bildirildi. Cəlil Məlikov vəzifə təklifi ilə əlaqədar bir çox mədəniyyət üzvü ilə dəfələrlə təkbətək görüşlər keçirib. Belə ki, o, həmin şəxslərə bölgələr və ya Bakı ərazisində fəaliyyət göstərən mədəniyyət evlərində rəhbərliyə gətirilmə ilə bağlı müəyyən vədlər verib. Qarşılığında isə onlara şərt qoyub. Belə ki, direktor seçiləcək incəsənət üzvü təyin olunduğu idarənin bütün təmir işləri ilə bağlı maliyyə məsələlərini öz üzərinə götürülməli idi. Onda qeyd edək ki, bu təkliflə razılaşan tanınmış simalar da az deyil və onların arasında artıq vəzifəyə təyin olunmuşlar da var. Məlikov isə hesabatlarında təmirə ayrılan maliyyənin nazirliyin büdcəsindən xərcləndiyini qeyd edərək dövlət büdcəsindən mənimsəmə edib. Xatırladaq ki, ötən gün nazirlikdə əməliyyat aparılan zamanı Nazir Əbülfəz Qarayevdə binada olub. Cəlil Məlikovdan başqa Nazirliyin Mədəni İrsin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidmətinin rəisi Zakir Sultanov və mətbuat katibi İntiqam Hümbətov da saxlanılıb. Dövlət Təhlükəsizlik Xidməti 5 icra başçısını qandalayandan sonra Mədəniyyət Nazirliyində xüsusi əməliyyat keçirdi. Nazir müavini Rafiq Bayramov isə saxlanıldı. Əməliyyatla bağlı yayılan rəsmi məlumatda isə Mədəniyyət Nazirliyinin vəzifəli şəxslərinin öz səlahiyyətlərindən qəsdən qulluq mənafeyinə zidd olaraq istifadə etdiyi, cəmiyyətin və dövlətin qanunla qorunan mənafelərinə mühüm zərər vuran çoxsaylı qanuna zidd əməllərə yol vermələri ilə bağlı Dövlət Təhlükəsizlik Xidmət tərəfindən əməliyyat istintaq tədbirlərinin həyata keçirildiyi bildirildi. 2018-ci ildə Mədəniyyət Nazirinin müavini təyin olunan Rafiq Bayramov nazirlikdə əsas söz sahibi olub. Belə ki, beynəlxalq tədbirlərin təşkilatçılığı zamanı ayrılan büdcə vəsaitlərinə əli çatan paylaşdıran Rafiq Bayramov olub. Gələn qonaqların yemək, qalmaq, transport xərclərinə, ekskursiyalarına nə qədər pul ayrılması, həmin pulların təyinatı üzrə xərclənib xərclənməməsinə də məhz nazir müavini qərar verirdi. Bundan başqa otellərdən, turizm şirkətlərindən də rüşvət alınırdı. Hətta otellərin standartlara cavab verib-vermədiyi ilə bağlı komissiya belə yaratmışdılar. Otel açılmamış sahibi 5000, turizm şirkətinin sahibi isə 3000 manat verməlidir. Həmçinin otellərdə keyfiyyət səviyyəsinin ölçülməsi üçün verilən ulduzlar da pulla satılırmış. Hər ulduz sayının müxtəlif qiyməti var idi. Belə ki, ulduzların sayı artdıqca məbləğin də sayı artırdı. İstintaqa cəlb olunanlar sırasında Mədəniyyət Nazirinin aparat rəhbəri Vasif Eyvazov da var. Vasif Eyvazov isə Əvvəllər Nazirliyin Beynəlxalq Şöbəsinin müdiri vəzifəsində çalışıb. DTX tərəfindən mühasibatlıqda da ciddi araşdırmalar aparılıb, xeyli sənədlər götürülüb. Həmin sənədlərə əsasən ciddi çatışmazlıqlar müəyyən olunub. Belə ki, külli miqdarda vəsaitin təyinatı üzrə xərclənmədiyi üzə çıxarılıb. Azərbaycan Beynəlxalq Bankının sabiq rəhbəri Cahangir Hacıyev cinayət məcəlləsində olan dəyişikliklərlə əlaqədar olaraq cəzasının azaldılması ilə bağlı məhkəməyə müraciət etdi. Qaradağ rayon məhkəməsində isə Cahangir Hacıyevin ərizəsi təmin edilmədi. Azərbaycan Beynəlxalq Bankının sabiq rəhbəri Cahangir Hacıyev cinayət məcəlləsində olan dəyişikliklərlə əlaqədar cəzasının azaldılması ilə bağlı məhkəməyə müraciət edib. Qaradağ rayon məhkəməsində isə Cahangir Hacıyevin ərizəsi təmin edilməyib. Qərarla razılaşmayan Cahangir Hacıyev Qaradağ rayon məhkəməsinin qərarından apellyasiya şikayəti verib.
Şikayet Bakı Apellyasiya Məhkəməsində hakim Elmar Rəhimovun icraatına verilib. Bakı Apellyasiya Məhkəməsinin qərarı ilə Atabank və Əmrahbank Açıq Səhmdar Cəmiyyəti müflis elan edildi və iflas proseduruna başlanıldı. Eyni qərarla əmanətlərin sığortalanması fondu Atabank və Əmrahbank Açıq Səhmdar Cəmiyyətinin ləğv edicisi təyin edildi. Bakı Apellyasiya Məhkəməsinin qərarı ilə Atabank və Əmrahbank Açıq Səhmdar Cəmiyyəti müflis elan edilib. Banklar haqqda qanunun tələbləri nəzərə alınmaqla müflis banka qarşı tələblər bankın müflis elan olunmasına dair məhkəmə qərarının kütləvi informasiya vasitələrində ilk dəfə dərc edildiyi gündən 60 təqvim günü ərzində ləğv edici tərəfdən yazılı şəkildə qeydə alınmalıdır. Tələblərin qeydə alınması üçün kreditorlar öz tələblərinin hüquqi əsasını sübut edən sənədləri və sadaladığımız məlumatları təqdim etməlidir. Kreditorun adı və ünvanı, tələbin əsas məbləğinə daxil edilən faizlərin və digər haqların məbləğləri, tələbin təminatı olan girov və ya garantiya barədə məlumat. Qeyd edək ki, qorunan əmanətçilərə sığorta hadisəsinin baş verməsi ilə əlaqədar kompensasiyaların Kapital Bank Açıq Səhmdar Cəmiyyəti vasitəsilə ödənilməsi barədə məlumat verilib. Kompensasiyaların ödənişi ilə bağlı Kapital Bank Açıq Səhmdar Cəmiyyətinin müvafiq filialları və tələb olunan sənədlər barədə əlavə məlumatların veriləcəyi bildirilir. Ötən gün Bakıdakı banklardan birinin müştərisi maliyyə təşkilatının binasında özünü yandırmağa cəhd etdi. Səbəbləri isə növbəti sujetimizdə. Ötən gün martın 8-də saat 15 radələrində 1996-cı il təvəllüdlü paytaxt sakini Hacı Arif Hüseynli Nəsimi rayonu Səməd Vurğun küçəsində yerləşən banklardan birinə daxil oldu və ofis işçilərinin gözü qarşısında üzərinə benzin tökərək özünü yandırmaq istəyib. Xoşbəxtlikdən mühafizəçilər ona mane ola biliblər. Hüquq mühafizə orqanlarının əməkdaşları hadisənin səbəbini aydınlaşdırıblar. Əldə edilən məlumata görə Hacı Arif Hüseynli bankın fəaliyyətinə etirazını bu şəkildə bildirmək istəyib. Maliyyə qurumu kredit ödənişlərini dayandırdığı üçün onun Chevrolet Cruze markalı avtomobilini müsaadə edib. Daha sonra məlum olub ki, bank əvvəlcə maşını Hacı Arif Hüseynliyə satmış. Taliyə adlı şəxslə isə lizinq müqaviləsi bağlayıb. Hacı Arif Hüseynli isə avtomobil üzrə kredit ödənişlərini davam etdirməliymiş. Lakin o, ödənişləri dayandırıb Hacı Arif Hüseynli bankın hərəkətlərini qanunsuz hesab edib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.